Necəsiniz? Hoş gördük. Salam, hoş geldiniz. Salam Azərbaycan xalqı, salam dəyərli izləyicilər. Bu günləri Quliyev Bahadur, şəhidimizin bacısı gəldi. Birinci Qarabağ şəhidi, kəşfiyyatçı Quliyev Bahadur. Bahadurun bacısı gəldi. Yəni bacısı öz fikirlərini sizə söyləyəcəkdir. Xoş gəlibdir. Və mən də bu günləri Bahadurumuzun şəklini çəkmişəm. Demək olar ki, 2 ay bundan qabaq çəkmişəm. Hal-hazırda yəni əlaqə saxlamışdıq. Bugün üçün gəlib məndən götürməyə. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun ki, siz gəlmişsiniz. Xoş gəlibsiniz. Buyurun, əyləşin. İnşallah ki, indi Bahadurumuz haqqında bacısı ətraflı sizlərə danışacaq. Qardaşım birinci Qarabağ şəhididir. Quliyev Bahadur birinci Qarabağ şəhidi. Biz Rusiya vətəndaşı olmuşuq. Rusiyadan könüllü olaraq gəlib Bahadur öz vətənində Ağdamda döyüşlərə qatılıb könüllü. Hərbini bitirdikdən sonra məni hərbiyə çağırıldı Rusiyada. Kazana düşübdü, oradan imtina edib hərbini gəldi öz vətənində çəkdikdən sonra kəşfiyyat bölümünə daxil oldu. Kəşfiyyat bölümündə də öz döyüş yoldaşlarının komandirinin söylədiyinə görə bir vacib əməliyyatda öz döyüş yoldaşlarının komandirini qoruyarkən mina partlayışında şəhid olmuşdu qardaşım. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Birinci Qarabağ şəhidlərinə də, Zəfər şəhidlərinə də 44 günlük müharibədə Bahadur kimi igidlərin qisasını alan bütün şəhidlərimizə Allah rəhmət eləsin. Allah sizə can sağlığı versin, vətəndaşlar kanlı olduğunuz üçün. Allah sizi qorusun ki, şəhidlərimizi tanıdırsınız. Bu mənim üçün bir şəhid bacısı üçün çox gözəl bir hədiyyədir. Anamın da salamlarını gətirmişəm sizə. Anam gələ bilmədiyi üçün üzr istədik. Yəni, mənim üzrlərimi çatdım Pərvanə xanıma, doktora ki, gəlib şəxsən görə bilmədi. İnşallah tanış olarsınız bir gün anamla da. Bu qədər. Mən də valideynimizə öz minnətdarlığımı bildirəm. Hər ki, gələ bilmədi. İnşallah ki, mən özüm gələrəm, tanış olaram anamızla. İnşallah. Allah can sağlığı versin anaya. Şəhid anaların əllərini öpürəm hər birini. Yəni, bizim üçün şəhidlər ölməzdir. İstəyir birinci Qarabağ şəhidi olsun, ikinci Qarabağ şəhidi olsun. Hamısı bizim üçün şəhiddir. Yəni, biz hər birinə eyni gözlə baxırıq. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanları uca olsun, məkanları uca olsun. Siz də sağ olun ki, bir gün gəldiniz. Mən sizi tanıdım, dərindən, yaxından tanış oldum. Və Bahadurumuzun da rəsmini sizə təqdim edeyim. Allah razı olsun sizdən. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Və mən də hər zaman şəhidlərimizi, ailələrimizi yadət edirəm. Şəkillərini, rəsmlərini çəkirəm, təqdim edirəm. O cümlədən də bizim Bahadurumuzun rəsmini, hadisini təqdim edirəm. Çox sağ olun. Mənim üçün şəhid bacısı üçün ən böyük bir hədiyyədir. Çox dəyərli hədiyyədir. Çok sağ olun. Allah razı olsun. Allah rəhmət eləsin. Çok sağ olun. Allah razı olsun.